2020-ci ilin 9 aya ərzində Azərbaycanın 10,6 milyard ABŞ dolları, o cümlədən qeyri-neft sektoru üzrə 1,3 milyard dollar dəyərində ixracı reallaşdırılıb. Bu ilin yanvar-sentyabr ayları ərzində Rusiyaya 485,9, Türkiyəyə 252, İsveçrəyə 166,1, Gürcüstana 99,6, Çinə isə 33,4 milyon Amerika Birləşmiş Ştatları dolları dəyərində qeyri-neft sektoruna aid mal ixrac olunub. Təkcə sentyabr ayında qeyri-neft sektoru üzrə ixracın dəyəri 129,5 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib. Eyni dövrdə yeyinti məhsullarının qeyri-neft sektorunda payı 30,5%, qeyri-yeyinti məhsulları üzrə isə 74,2% olub. Yeyinti məhsullarının ümumi ixracda payı keçən ilin analoji dövrü ilə müqayisədə 3,9% artıb. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi ixrac icmalının 2020-ci ilin oktyabr sayının təqdimatında məlumat verib. 2020-ci ilin yanvar-sentyabr aylarında əsas ixrac məhsullarımızda da ötən dövrlərlə müqayisədə ciddi bir dəyişiklik baş verməmişdir. Belə ki, pomidor, qızıl və pambıq mahlıcı əsas bizim qeyri-neft sektorundakı ixrac məhsullarımız olaraq qalmışdır. Belə ki, pomidor ixracında 167,8 milyon ABŞ dolları ilə birinci, qızıl 150 milyon ABŞ dolları ilə ikinci, pambıq mahlıcı isə 82,7 milyon ABŞ dolları ilə üçüncü yerdə qərarlaşmışdır.